Mevzumuz Azerbaycan ordusunu yaradanlardır. Gördüğünüz bu iki şəxs haqqında, Səməd bəy Mehmandarov və Əlağa Şıxlinski haqqında nəsə bilirsiniz? Məlumatı olan var? Xeyr. Heç bir Xeyr məlumatı müəllim. yoxdur. Yəni heç bir Xeyr. Aha, onda yaxşı, davam edək dərsimizə. Yəqin ki, dərsin gedişində inşallah öyrənərsiniz. Deməli uşaqlar, Azərbaycan Xalq Cümhuriyyətinin yaranması mövzusunu öyrəndik. Bildiniz ki, 1918-ci ilin mayın 28-də Azərbaycan Xalq Cümhuriyyəti yarandı. Amma uşaqlar, cümhuriyyət yaransa da, onun möhkəmliyini qorumaq üçün, müstəqilliyini qorumaq üçün bir ordu lazım idi. Ona görə də Azərbaycan Xalq Cümhuriyyəti elə yarandığı vaxtda, 18-ci ildə, iyun ayının 26-sında ordu quruculuğuna artıq başladı və bu gün də iyun ayının 26-sı bizdə həmin günlə bağlı olaraq Silahlı Qüvvələr Günü kimi qeyd edilir. Azərbaycan Xalq Cümhuriyyəti 1918-ci ilin yayında 19 yaşından 24 yaşına qədər müsəlman oğlanlarını orduya çağırdı. Və bir müddətdən sonra isə Səməd bəy Mehmandarov, bax gördüyünüz bu şəxs Səməd bəy Mehmandarov oldu, Azərbaycan Xalq Cümhuriyyətinin yaratdığı hərbi nazir, nazirliyin naziri. Əlağa Şıxlinski isə oldu onun müavini, hərbi nazir və müavinləridir. İndi gəlin bu iki şəxs haqqında öyrənək görək, onlar kim olublar, əvvəl ki dövrdə hansı işlərlə məşğul oldular, ümumiyyətlə Azərbaycan tarixində bu uşaqlar üçün Uşaqlar, Səməd bəy Mehmandarov, ekranda görürsünüz, əsas faktları burada qeyd eləmişəm. 1857-ci ildə Lənkəran'dan anadan oldu. Sonra Bakıda gimnaziyanı bitirib, Allah qiymətlərlə, gimnaziya orta məktəb deməkdir, həmin dövrdə orta məktəblər gimnaziya adlanırdı. Bir müddətdən sonra hərbi işə böyük həvəs göstərdiyi üçün Peterburqda topçuluq məktəbinə daxil olub. Lisey başa çatdıqdan sonra Sibirdəki hərbi hissələrin birinə xidmətə göndərilib. Orduda xidmət etdiyi zaman öz cəsarəti ilə, qətiyyəti ilə, ümumiyyətlə davranışı ilə böyük hörmət qazandı. Eyni zamanda uşaqlar, 1914-cü ildə Birinci Dünya Müharibəsi başlayanda Səməd bəy Mehmandarov da həmin müharibədə iştirak edib. Dünya Müharibəsi ona görə adlanır ki, orada dünyanın 30-dan çox dövləti iştirak edibdir. Yəni, dünyanın böyük bir hissəsini əhatə etdiyinə görə müharibə. Bu tarixə Birinci Dünya Müharibəsi kimi düşübdür. Həmin müharibədə Səməd bəy Mehmandarov da iştirak edib. Səməd bəy Mehmandarovun həmin müharibədə göstərdiyi bacarığın nəticəsi idi ki, ona bir çox ölkələrin, xarici ölkələrin mükafatları təqdim olunubdur. Bax, Səməd bəy Mehmandarov uşaqlar İngiltərənin, Fransanın, Rumıniyanın yüksək hərbi mükafatları ilə təltif olunubdur. Müharibə bitəndən sonra, ümumiyyətlə, siz öyrəndiniz ki, 1917-ci ilin fevralında Çar devrildi, Rusiyada çevriliş oldu. Çar devriləndən sonra artıq Səməd bəy Mehmandarov qayıdır gəlir Azərbaycana. Və bildiyiniz kimi artıq əvvəldə qeyd elədim, Azərbaycan Xalq Cümhuriyyətinin quruculuğunda mühüm rol oynayıb. Bax, mövzumuzun adı Azərbaycan ordusunu yaradanlardır. Səməd bəy Mehmandarov Azərbaycan Xalq Cümhuriyyəti ordusunun yaradılmasında mühüm xidmətlər göstərib. Keçək onun Azərbaycan Xalq Cümhuriyyəti dövründə müavini olmuş Əliağa Şıxlınski. Əliağa Şıxlınski 1865-ci ildə Qazaxda anadan olub. Ümumiyyətlə, Şıxlınski nəsli Qazaxda, ümumiyyətlə Azərbaycanda tanınan bir nəsil olub uşaqlar. Eyni zamanda, bax, oxşar cəhətləri var. Əliağa Şıxlınski də Peterburqda topçuluq məktəbində oxuyubdur. Ondan əvvəl hərbi gimnaziyaya daxil olub. Bax, diqqət edin, Səməd bəy Mehmandarov da gimnaziya bitirib əvvəlcə, sonra Peterburqda topçuluq məktəbində təhsil alıbdır.
oxuyuruz ki, gimnaziyanı Tiflisdə bitirib. Ha, bu faktları diqqət edin. Əlavə şıxlıyız ki, topçuluqla bağlı, samballı əsərlər yazıb. Eyni zamanda Səməd Bey Mehmandarov kimi o da Birinci Dünya Müharibəsində iştirak edib. Əlavə onun bir şücayətini də deyə bilərik ki, Birinci Dünya Müharibəsində Rusiyanın paytaxtı Peterburgun toplarla müdafiəsi ilə məhz Əlağa Şıxlınskiyə tapşırılmışdı. Peterburgu o müdafiə edirdi və təbii ki, bu işin öhdəsindən də bacarıqla gəlmişdi. Uşaqlar, Əlağa Şıxlınski haqqında bir maraqlı məlumat da var sizin dərsinizdə. Oxuyanda görəcəksiniz özünüzdə. O, öz xatirələrində belə bir şey yazır. Deməli, Əlağa Şıxlınski bir təkcə Rusiyada yox, Avropa ölkələrində də tanınıb, bununla bağlıdır bu xatirələrdə olan məlumat da. Deməli, Əlağa Şıxlınski deyir ki, bir onunla tanış olan Avstriya topçu zabiti Şıxlınskidən soruşub ki, siz məşhur Şıxlınskinin qohumusunuz? Deyir, mən də onda qayıdıb cavab verdim ki, mən elə həmin o Şıxlınskinin özüyəm. Onda həmin zabit ona deyir ki, sizi bizim topçularımız yaxşı tanıyırlar. Topçuluq elmindəki yeniliklərinizə də yaxından bələddirlər. Yəni, buradan da görünür ki, Əlağa Şıxlınski nə qədər tanınmış bir insan olub. Özünün elmi əsərləri ilə, o müharibədəki qəhrəmanlıqları ilə tanınıb başqa ölkələrdə də. Əlağa Şıxlınski də Səməd bəy Mehmandarov kimi bir sıra xarici ölkələrin mükafatlarına layiq görülüb. Rusiya və Fransanın ən yüksək ordenləri ilə təltif olunub uşaqlar. Və keçək Azərbaycan Xalq Cümhuriyyəti ordusuna. Yəni, bu iki şəxsin rəhbərliyi ilə, onların da iştirakı ilə yaradılan Azərbaycan Xalq Cümhuriyyəti ordusuna. Uşaqlar, Azərbaycan Xalq Cümhuriyyəti ordusunu görürsünüz. Və dərsliyinizdə oxuyanda görəcəksiniz ki, həmin ordunun keçirdiyi paraddan, belə deyək də, parad haqqında məlumat var orada. 19-cu il aprelində keçirilib. Deyir, şəhərdə məlumat yayılır ki, ordu Azərbaycan Bakı şəhərinə gələcək və parad keçiriləcək. Bütün insanlar axışırlar küçələrə, əllərində Azərbaycan bayraqları. Bax, burada ordunun şəklində də orada Azərbaycan üç rəngli bayrağı öz əksini tapıbdır. Yəqin ki, görürsünüz onu da. Deməli, məktəblilər hamısı axışırlar yolları, yəni məktəbliləri də çıxarırlar o parada baxmağa və bütün insanlar ordunun gəlişini böyük sevinclə qarşılayırlar. Çünki ordu dayağıdır və ordunun gücü olması, dövlətin güclü olması deməkdir. Həmin vaxtı insanlar yaşasın Azərbaycan, yaşasın azadlıq, var olsun millət şüarları səsləndirirlər və böyük sevinclə bu ordunun gəlişini qarşılamışlar uşaqlar. Amma Azərbaycan ordusu yaradılsa da, təbii ki, bu ordu hələ gənc idi, yeni idi, ona görə də onun gücləndirilməsinə hələ ehtiyac var idi və bu yolda da Səməd bəy Mehmandarov mühüm işlər görürdü. Uşaqlar, yadınızdadırsa, Azərbaycanlılara qarşı bir iki mövzu əvvəl keçmişdən Mart soyqırımını törətmişdi ermənilər 18-ci ildə. Sizə həmin dərsdə də demişdim ki, dəfələrlə Azərbaycanlılara qarşı belə qırğınlar, ermənilər Azərbaycan arasında qiyamlar törədiblər. Bax, 1920-ci ilin martında da Qarabağda, bax, 20-ci ilin martı Novruz bayramı ərəfəsində ermənilər qiyam qaldırırlar. Gördüyünüz həmin bu şəxs, Həbib bəy Səlimov isə ordumuza rəhbərlik edərək Qarabağda baş vermiş erməni daşnaq qiyamını yatırır. Ermənilər iqid Azərbaycan əskərinin, yenilməz ordumuzun gücünü gördülər. Hərbi nazir general Səməd bəy Mehmandarov milli ordumuzun əskərlərini bu mühüm qələbə münasibəti ilə təbrik edir. Yəni, Ömər, indi gəlin, bu Venn diaqramını işləyək. Görürsünüzmü Venn diaqramını? Bəli. Aha, görürsünüz? Bəli, bəli. Görürsünüz? Kimlərimi qarşı edirik? Bəli, mən görürəm. Səməd, görürəm və əlavə şəxs ki. Aferin, gördünüz. Aferin, gördünüz. Vendiyə qalın nə olduğunu bilmək. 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 Vendiyə qalın nə olduğun
Uşaqlar, indi bu Venn diaqramını necə işləyəcəyik? Mən soruşacağam, siz cavab verəsiniz. Bax, Səməd bəy Mehmandarovla Əlağa Şıxlınskinin oxşar cəhətləri nədir? Əvvəl oxşarlıqlarını deyək, sonra fərqli cəhətlərini qeyd edək. İkisi də mənim Birinci Dünya müharibəsində iştirak ediblər. Oldu Teymur. Keçək o birisi uşaqlara, onlar da cavab versin. Ülvi nə xəyalə? Mən deyə bilərəm, ikisi də ordu yaradır. Azərbaycan ordusunun yaradanlardır. Fatih yaradanlardır. Kimə müraciət edə bilirsin? Deyə bilməsələr təzədən sizə keçərik. Gözləyin, Ülvi nə xəyalə? Buyurun uşaqlar. Müəllim. Oxşar cəhətlərini. Fərqli cəhətlərini müəllim. Yox, oxşar. Əvvəlcə oxşar cəhətlərini deyirik, sonra fərqli cəhətlərini deyirik. Müəllim. İkisi də Azərbaycan Cumhuriyyətini yaratdı. İkisi də Azərbaycan Cumhuriyyətini yaradanlardır. Hər ikisi Azərbaycan Cumhuriyyətində fəaliyyət göstəriblər. Bunu qəbul edə bilərik. Nuray, buyur. Mən hər ikisi də Peterburqda topçuluq məktəbi oxuyurdu. Mən hər ikisi gimnazika bölməsini oxuyurdu. Hər ikisi gimnaziyada təhsil alıb. Ömər, gimnaziya. Gimnaziya nədir? Təhsil alıb. Gimnaziya nədir? Səməd bəy bir orta məktəb. Mənim orta məktəb. Bakıda bitirib. Digər isə Tiflisdə bitirib. Düzdür, doğrudur. Səməd bəy Mehmandarov Bakıda orta məktəbi bitirib. Əlavə Şıxlınskinin Tiflisdə gimnaziya təhsil alıb. Doğrudur. Oxşar cəhətlərindən yenə nəsə deyə bilərsiniz uşaqlar? Bax, dediklərinizi sadalayaq. Hər ikisi Birinci Dünya müharibəsində iştirak edib. Hər buqda topçuluq təhsili alıb. Hər ikisi gimnaziya təhsili alıb. Başqa nəyə qeyd eləmişdik? Hər ikisi Azərbaycan Xalq Cümhuriyyət dövründə fəaliyyət göstərib. Müəllimə, Fransa-Avstraliyada oxumaqla şöhrət qazanmışdılar. Başqa xarici ölkələrdə şöhrət qazanmışdılar. Bu demək. Başqa fikri olan var mı uşaqlar? Əlavəsi olan var? Yoxsa keçək fərqli cəhətlərinə? Keçək mən. Buyur Teymur. Sən Səməd bəy Mehmandarov haqqında denən fərqli, yəni ona aid olan hissəyə yazmaq üçün olanları denən. Bir cümlə denən. 1918-ci ildə öz vətəninə geri dönübdü yenidən. Aha. Keçək Ülvi və İlahəyə. Buyurun uşaqlar, İlahə Ülvini görmürük. Xəyalə müəllim. Xəyalə üzr istəyirəm. Səməd bəy Mehmandarov 1857-ci ildə nədən olmuşdur? Aha, yaxşı, doğrudur. Fatimə. Yes. Eşitmirik Fatimə səni. Müəllim yoxdur. Bilmirəm. Cavab variantın yoxdur. Buray. Xeyr. Müəllim, Əlağə Şıxlınski nazir təyin olunmuşdur. Hərbi nazir hansı idi keçdiklərimizdə? Səməd bəy Mehmandarov. Səməd bəy Mehmandarov idi. Bəs Əlağa Şıxlınskinin vəzifəsi nə idi Xalq Cümhuriyyətində? O nazir müavinidir. Bəli, Səməd bəy Mehmandarovun müavinidir. Başqa, yaxşı, gəlin Əlağa Şıxlınskinin haqqında danışaq. Səməd bəy Mehmandarov haqqında dedik. 1857-ci ildə anadan olub. Harada anadan olub Səməd bəy Mehmandarov? Qazaxda. Səməd bəy Mehmandarov. Lənkəranda. Lənkəranda da. Gəlin. Əlağa Şıxlınski haqqında. Teymur buyur, Əlağa Şıxlınski haqqında nə deyə bilərsən? Yəni, fərqli cəhətləri deyirik, sadəcə Əlağa Şıxlınskiyə aid olanlar. Rus və Fransa yüksək ordenlərinə təltif edilib, onu layiq görülür. Doğrudur.
Məlim olmayın. Ölviyə xəyalə. Əlağa çıxlayız ki, bütün bilik və bacarığını topçuluk məktəbində, yəni... Topçuluk sayəsindəki bilik və bacarıqları nümayiş etdirib, elə mi? Ben. Məlim, əlağa çıxlayız ki, 1865-ci ildə Qazaq bölgəsində anadan olmuşdur. Doğru, Ölviyə, afərin. Fatimə. Fatime, Əlağa Şıxlinski hakkında ne diyebilirsin? Əlağa Şıxlinski Qazaqda anadan olur. Bəli. Doğrudur. Yaxşı. Nuray, buyursan. Məlim, Əlağa Şıxlinski imtihan verib Tiflisdə gimnaziya məktəbinə daxil olub. Hayır. Sonra qiymətləri yaxşı olub və Peterburqda topçuluq məktəbi oxumağa gedib. Aferin. Bəli, düzdür, oxşarlığa yazmışıq, amma Tiflisdə gimnaziya təhsil aldığı cavabına görə doğru hesab edirik onu. Ömər, Əlağa Şıxlinski haqqında nə deyə bilərsən? Məlim, Əlağa Şıxlinski topçuluq əsərlərinə yazmışdır. Ay, sağ ol. Əlağa Şıxlinski topçuluğa dair sambalı əsərlər yazır. Biz heç Səməd bəy Mehmandarovda belə bir şey deməmişdik, düzdürmü? Baxaq Venn diaqramının cavablarına. Görürsünüzmü uşaqlar? Görək dediyimiz cavablar doğrudurmu? Səməd bəy Mehmandarov. Səməd bəy Mehmandarov. Lənkəranda doğulub. Uşaqlar, bəli, Lənkəranda bəli, Səməd bəy Mehmandarov, gimnaziyanı Bakıda bitirib. Azərbaycan məktəbində. Əlağa Şıxlinski, Qazaxda doğulub, gimnaziyanı bitirib, topçuluğa dair əsərlər yazıb, Azərbaycan Xalq Cümhuriyyəti dövründə hərbi nazirin nazir olub. Bu, onlara aid fərqli cəhətdir. Oxşar cəhətdir. Peterburqda topçuluq məktəbini oxuyublar. Birinci Dünya müharibəsində iştirak ediblər. Müxtəlif dövlətlərin yüksək hərbi mükafatlarına layiq görülmüşlər. Azərbaycan ordusunu yaratmışlar. Doğrudur, aferin. Doğrudur. Gördünüz şahlar cavabları? Bəli. Aydın oldu mu sizin hamınıza? Bəli. Bəli, müəllim, aydın oldu. Çox yaxşı, çox yaxşı. Uşaqlar, bəli, gəlin ev tapşırığımıza baxaq. Bəli, baxaq. Müəllim, ev tapşırığı bu suallardır. Yox, ev tapşırığını görəcəksiniz indi. Uşaqlar, ev tapşırığınızı qeyd edin. Azərbaycan Milli Ordusunun Bakıya Gəlişi adlı esse yazın. Ev tapşırığınız budur. Oldu uşaqlar. Başqa sualınız yoxdursa, sağollaşaq. Xeyr, mənim yoxdur başqa sualınız. Sağ olun. Sağ olun.